64 çaylı məktəbdə Azərbaycan və Belarus xalqlarının dostluğu adlı tədbir keçirilib. Tədbir bu ilin iyununda Bakıda Avropa Gənclər və Olimpiya Festivalına dəstək məqsədi ilə həyata keçirilən Olimpiya Mədəniyyəti və Təhsil Proqramı təşəbbüsü çərçivəsində təşkil olunub. Bakının Nəsimi rayonundakı 164 saylı orta məktəbdə Olimpiya Mədəniyyəti və Təhsil Proqramı çərçivəsində Belarus mədəniyyətinin təbliği ilə əlaqədar tədbir keçirdi. Mərasimdə Belarus Respublikasının Azərbaycandakı səfirinin birinci katibi İnessa Pavlovskaya, 164 saylı məktəbin direktoru Kəmalə Qədirova və digər nümayəndələr iştirak ediblər. Tədbirdə Azərbaycan və Belarusun musiqili tamaşaları, həmçinin Belarus Respublikasının mədəniyyəti, tarixi, mətbəxi haqqında geniş məlumat verilib. Bu nəyi göstərir? Biz bir növ bizim yayda keçiriləcək festivala, pavilyondakı biz iştirak edəcəyik bizim hazırlığımızdır. Bununla bərabər bizim məktəbimiz Belarusiyanın bir nömrəli gimnaziyası ilə fəaliyyət, deməli, qarşılıqlı Skype-la fəaliyyət göstərir. Biz öz Azərbaycanımızın idmanını, mədəniyyətini, mətbəxini, adət-ənənələrini onlarla qarşılıqlı bölüşürük. Proqram Beynəlxalq Olimpiya Komitəsinin Olimpiya Həmrəyliyi Fondunun maliyyə dəstəyi, Milli Olimpiya Komitəsi təşkilatçılığı, Bakı 2019 Avropa Gənclər Olimpiya Festivalı Əməliyyat Komitəsi, həmçinin Təhsil Naziri, Gənclər və İdman Nazirliyinin dəstəyi ilə reallaşdırılıb. Proqram çərçivəsində Bakı şəhərindən seçilmiş 49 məktəbin hər biri Avropa Gənclər Olimpiya Festivalında iştirak edəcək, Avropa ölkələrini təmsil edəcəklər. Seçilmiş məktəblər Azərbaycanda təmsil etdikləri ölkələrin tarixi, mədəniyyəti, incəsənəti və idmanını, Azərbaycanı isə qardaşlaşmış məktəblər digər vasitələrlə Avropada təbliğ edirlər.